olar deyillər də. Deyərsiniz vaxtlar orada deyə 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 dey Ayan Əli Məmmədova Xaçmaz rayon Əlfədin Rüstəmov adına Sərkərli kənd tam orta məktəbinin 6-cı sinif şagirdidir. 7 yaşı olanda Ayanın sürətli oxu bacarığı üzə çıxıb. 5-ci sinifdə oxuyanda isə balaca istedad 1 dəqiqədə 300 söz oxuya bilib. Mütəmadi məşqlər sayəsində artıq 1 dəqiqədə oxunan sözlərin sayı 1500-ə çatıb. Ayan bildirir ki, ətrafdakılara aydın olmasa da, o, oxuduğu mətnin məzmununu yadda saxlayır. Sonradan isə həmin mətni nəql edə bilir. Oxuduqlarım sonradan yaddımda qalır və danışa bilirəm. Tək Azərbaycan dilində oxumuram. İngilis dilində oxuya bilirəm. Rus dilini isə hazırlayıram. Böyüyəndə həkim olmaq istəyirəm. Məqsədim odur ki, xəstə insanlara kömək edim. Məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Şəhla Musayeva bildirib ki, sürətli oxu xüsusi göz məşqləri və texnika tələb edir. Sürətli oxu bu gün müasir dünyada ən çox yayılan tendensiyalardan biridir. Sürət təsiri artıq ənənəvi mütaliəni qəbul etmir və onda qeyd etdim ki, nə qədər paradoksal görünsə də, sürətli oxuda olan mətn fasiləli oxuda olan mətnindən daha yaxşı məlumsandır və müsbət tərəfi də ondan ibarətdir ki, şagird az zaman ərzində daha çox məlumat əldə etmiş olur. Ayan Əli Məmmədova bütün fənləri əla qiymətlə oxuyur. Müəllimləri onun yaradıcı istedada malik olduğunu bildirirlər. Vəli Turan, Rəzvan Haciyev, İqrar Əvəzov, APA TV